Gələn il yanvar ayında Aşqabadda Xəzərin hüquqi statusuna dair işçi qrupunun görüşü olacaq. Bu barədə Xarici İşlər Nazirinin müavini işçi qrupunun üzvü Xələf Xələfov bildirib. Nazir müavini qeyd edib ki, görüşdə Xəzərin hüquqi statusuna dair danışıqlarla yanaşı, Xəzəryanı ölkələrin Xarici İşlər Nazirlərinin növbəti toplantısına hazırlıq məsələləri də müzakirə olunacaq. Əsas məsələlər növbəti Xəzər samitinin keçirilməsidir, onun hazırlıq məsələləridir. Və belə bir plan da var ki, işçi qrupu eyni zamanda nazirlərin görüşünü təşəbbüs eləsin və təşkil olunsun. Artıq belə bir təşəbbüs də var. Və bütün bu tədbirlər ona yönələb ki, sammitdə Xəzərin ümumi statusuna aid olan konvensiya layihəsi qəbul olunsun. Xələf Xələfov Xəzərdəki kəpəz yatağı ilə bağlı Türkmənistanla Azərbaycan arasında mövcud fikir ayrılığına da münasibət bildirdi. İki tərəfli danışıqlar da paralel olaraq danışıqlar formatını saxlamışıq. Ara sıra məsləhətləşmələr keçirilir, amma tam razılıq hələ əldə olunmayıbdır. Nazir müavini qeyd etdi ki, Xəzərin hüquq statusuna dair Xəzəryanı ölkələrin dövlət başçılarının sammitinin tarixini demək çətindir. Onun sözlərinə görə bu barədə nazirlərin görüşündən sonra nəsə demək mümkün olacaq. Nazirlərin görüşü yəqin ki, Qazaxıstanda keçiriləcək Astanada. Amma işçi qrupunun görüşü qeyd elədiyim kimi Aşqabadda olacaq. Nazilə Xaqani, Rafiq İsmayılov, İnteras, Bakı.